Delta Plus ştamları COVID-19 virusunun mutasiya uğrayan formasıdır. AY42 ştamı adı ilə də tanınan koronavirusun bu variantı 2 qat mutasiya uğrayıb. Bu barədə Təbibin Elmi Tədqiqat Profilaktika İnstitutunun Elmi İşlər üzrə direktor müavini Akif Qurbanov jurnalistlərə açıqlamasında deyib, qeyd edib ki, 2 qat mutasiya olunan virus daha tez yayılır və orqanizmdə anticisimlərə qarşı müəyyən davamlılıq göstərir. Bu ştamların yayılmasına ən çox Böyük Britaniyada rast gəlinib. Bu mutasiyanın xüsusiyyətləri, Delta Plus ştammının xüsusiyyətləri nədən ibarətdir? Bu, yoluxucuma qabiliyyəti yüksəkdir. Təqribən 10% daha yoluxucudur. Daha çox yoluxma belə müşahidə olunur uşaqlar arasında. Xəstəliyin simptomları özünü çox tez büruzə verir. Xəstəlik ağır mı, yüngül mü keçir? Yəni, bu barədə hələ elmi açıqlamalar yoxdur. COVID-19 əleyhinə istifadə olunan vaksinlər bu ştamların da törətdiyi xəstəliklərdə effektlidir.